Müəllimlər imtahandan keçməzsə, məktəb onlarla əməkdaşlığa son qoyacaq. Hökumət iclasında müəllimlərin işə başlaması, peşəkar inkişafı və karyera irəliləyişi sxeminə nəzarət edən sənəd təsdiqləndi. Elm və təhsil naziri Tamar Sanikidzenin fikrincə, pedaqoqlar həm peşələri üzrə ixtisaslaşmalı, həm də maliyyə cəhətdən gücləndirilməlidirlər. 2015-16-cı tədris ili müəllimlərin dəyərləndirilmə sisteminin pilotlaşdırılması ili kimi elan olunub. Müəllimlər sxemi özündə pedaqoqun 4 statusunu birləşdirir. Praktikada olan müəllim, rəhbər müəllim, aparıcı müəllim və mentor. Bu yeniliyi Marneulinin 2 saylı ictimai məktəbinin direktoru Şorina Xuxua müsbət dəyərləndirir. Onun sözlərinə görə direktoru olduğu məktəbdən 17 pedaqoq bu il imtahan verməyi planlaşdırır. Bundan əlavə direktorun təşəbbüsü ilə pedaqoqlara imtahana hazırlıq kursları da keçirilir. Mən pedaqoqun öz ixtisasına uyğun olmasını dəstəkləyirəm. Fən müəllimi öz fənninin üzrə imtahan verərək bu elmin mütəxəssisi olduğunu təsdiqləməlidir. Cəmiyyətdə diplomu olan müəllimin fənni üzrə mütəxəssis olduğu düşünülür. Lakin biz təcrübəmizdən irəli gələrək görürük ki, diplomu olmayaraq praktika nəticəsində fənninin mütəxəssisi olan pedaqoqlar da var. Sistem əsasında pedaqoqlar ildə 2 dəfə imtahan verəcəklər. 3 il ərzində onlar öz fənləri üzrə 6 dəfə imtahan verə bilərlər. 6 dəfə imtahanda iştirak edən, amma imtahandan keçməyən pedaqoq sadəcə olaraq öz istəyi ilə məktəbdən uzaqlaşmalıdır. Dağlıq ərazilərdə kadr çatışmazlığı olduğu üçün zənnimcə bu sistemin o məktəblərin müəllimlərinə aidiyyatı olmayacaq. Amma müəllim qıtlığı həmin kəndlərdə aradan qalxan kimi o dağlıq kəndlərdə də imtahan olacaq. Məktəbimizin pedaqoqları sertifikat imtahanlarına hazırlaşırlar. Bu imtahan önəmlidir. Sertifikat almaq müəllim üçün ən vacib addımlardan biridir. Treyninqlər səmərəli və maraqlı keçir. Layihə əsasında məktəblərdə müəllimlərin işini dəyərləndirəcək dəstə fəaliyyətə başlayır. Təhsil Nazirliyinin bəyanatı ilə hər bir təhsil ocağına tapşırıq verilib ki, 2015-ci ilin oktyabrın 15-nə qədər məktəblərdə müəllimlərin işini dəyərləndirəcək dəstə yaransın. Məndə olan məlumata görə məktəb müdiriyyəti dəstə yaradır. Bu dəstə pedaqoqa sxemdə bal toplama imkanını verir. Kvemokrati məktəblərində direktorların əksəriyyətinin sertifikat almadığına və direktorluq imtihanından keçə bilmədiyinə görə bilmirəm onlar öz məktəblərində müəllimlərin işinə qiymət verəcək dəstəni necə yarada bilərlər. Səhv eləmirəmsə, qeyri-gürcü dilli məktəblərin pedaqoqları 2016-19-cu illər arasında sertifikat ala bilərlər. Bu zaman müddətində də direktorlar dəyişər, yaxud elə hazır ki, direktorlar direktorluq imtahanından keçərlər. 2014-cü il ərzində müəllimlərin sertifikatlaşma imtahanının məğzini uğurla keçən təcrübəli müəllimlər öz fənləri üzrə imtahan verməkdən azad olurlar. Sertifikatlaşma imtahanının ümum bacarıq hissəsini uğurla keçən müəllimlərə isə rəhbər müəllim statusu verilir. Amma belə müəllimlər təcrübəli müəllimlərin keçdiyi imtahanı 3 il ərzində mütləq verməlidirlər.